Qulaqlarımız içində yenə baxaq, yenə yağ çözümüz, duş gellərimiz, arqan yağlı. O qədər sərin gözəliyisi var ki, yayda kimin duşdan istifadə edin, duş gellərindən istifadə edin. Super məhsullar. Qulaqların içində yenə də hədiyələr, 5-5-li hədiyələrimiz gəlibdir qulaqlarla bir yerdə, nakladığılarla bir yerdə. Burada yenə bir ətrimiz var. Aa, nə gözəl, nə gözəl. Krizantem ətri, ay Allah, bayılıram bu krizantem ətrinə. O qədər gözəliyisi var, möhtəşəmiyisi var. Deməli 100 milli, kodu 5001. İyisi qızıl güllər, şəhlər, nə bilim, möhtəşəm ağ çiçək, qırmızı gül, sarı güllər, cürbəcür rəhli çiçəklərin iyisindən ibarət möhtəşəm bir krizantem zakazımı idi. Əla bir zakazlar gəlibdir. Digər karofkanın içini açıb sizə göstərəcəm. Bir də ki, ayaz parfüm.